Mən deməzdim ki, bütün təhsil müəssisələrində hicaba icazə verilir. Qadağan olunanları da var. Ümumi təhsil məktəblərinin nümunəvi nizamnaməsinə əsasən təhsil müəssisələrində hicabdan istifadə olunması məktəblərin öz nizamnamələrinə əsasən müəyyənləşdirilir. CIA açıqlamasında elm və təhsil eksperti Rizvan Fikrətoğlu bildirib. Onun sözlərinə görə konkret desəm şagirdlərin geyim forması məktəblərin ali orqanı sayılan pedaqoji şura tərəfindən müəyyən edilir. Stat. Lakin belə bir əsas məsələnin məktəblərin üzərinə atılmasının əleyhinəyəm. Burada hicab icazə verən və verməyən məktəblər siyasi formalaşır ki, bu da ayrı seçkiliyə fəsadlara yol açır. Bu, mübahisəli məsələ olduğundan və standart sənədlə təsdiqini tapmadığından burada öz fikirlərimi irəli sürə bilərəm. Hicabın əleyhinə deyiləm və bu məsələ anlayışla qəbul edilməli, qadağan olunmamalıdır. İfratçılığa yol verməmək şərti ilə hicabın istifadəsinə bütün məktəblərdə icazə verilməlidir. Anlayıram, vahid məktəbli formaları var, lakin bu məsələdə həssaslıq nümayiş olunmalıdır. Dini milli dəyərlər sistemimizdə yer alması kimi yanaşsaq, kiminsə dini hissiyatına toxunulmaz. Tolerantlığı irəli çəkə bilərik. Nə gizlədim, hicablı qızlara xüsusi hörmət bəsləyirəm. Rizvan Fikrətoğlu qeyd edib ki, Azərbaycanın qanunvericilik sistemində dinin dövlətdən ayrı olması vurğulanır. Stat. Ölkəmizin normativ hüquqi aktının birincisi sayılan konstitusiyamızın din və dövlət maddəsində dinin dövlətdən ayrı olması bütün dini etiqadların qanun qarşısında bərabərliyi, eləcə də dövlət təhsil sisteminin dünyəvi xarakter daşıması diqqətə çatdırılır. Konstitusiyamızın vicdan azadlığı maddəsində hər kəsin dinə münasibətini müstəqil müəyyənləşdirmək, dinə münasibətlə bağlı əqidəsini ifadə etmək və yaymaq hüququ təsbit olunur. Bunlarla yanaşı təhsil haqqında qanunda, ümumi təhsil məktəblərinin nümunəvi nizamnaməsində və digər qanunverici aktlarında hicabın qadağası ilə bağlı heç bir müddəa göstərilmir.